Bəli, mövzunu studiyamızın qonağı ilə davam etdirəcəyik. Qonağımız İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin İcraçı Direktorunun müavini Ramil Hüseyindir. Ramil müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük. Mən sizi salamlayıram. Ramil müəllim, ixrac icmalının 2020-ci il üçün ilk buraxılışı təqdim olundu. Ümumiyyətlə, müqayisəli təhlilin nəticələri necədir? Bəli, 2020-ci ilin ilk sayında biz əsasən 2019-cu ildə ixracla bağlı yekun göstəriciləri ictimaiyyətə təqdim edirəm ki, həmçinin də 2020-ci ilin ilk ayı ilə bağlı bəzi məlumatlar ictimaiyyətə çatdırılıb. Ümumiyyətlə onu qeyd etmək istəyirəm ki, ümumi nəticəmiz ondan ibarətdir ki, 2019-cu il Azərbaycan ixracatçıları üçün çox uğurlu il olubdur və sizin reportajda da qeyd edildiyi kimi qeyri-neft sektoru üzrə ixracımız 16% artıb və qarşıya qoyulan hədəflərin nail olması istiqamətdə ciddi addımlar atılıbdır. Bir nüansı qeyd etmək istəyirəm ki, 2019-cu il bəzi məhsullar üzrə rekord göstəricilərlə diqqəti cəlb edib. Belə ki, Azərbaycan tarixində ilk dəfə bu dəyərdə, yəni 189 milyon ABŞ dolları dəyərində pomidor ixrac edib. Eyni zamanda 172 milyon ABŞ dolları dəyərində qızıl və 124 milyon ABŞ dolları dəyərində fındıq ləpəsi ixrac edib. Bu da bu sahələrə verilən dövlət dəstəyinin, eyni zamanda xüsusən də kənd təsərrüfatına göstərilən diqqətin özünü real ixracda göstərməsidir və siyahını genişləndirə bilərik ki, 124 milyon ABŞ dolları dəyərində pambıq ixracı həyata keçirilib. Pambıq mahlucundan söhbət gedir burada və 54% da burada artım var. Eyni zamanda 77 milyon ABŞ dolları dəyərində elektrik enerjisi ixrac eləmişik və 17% bu sayda artım var. Öncəki illər əgər biz elektrik enerjisini idxal edən ölkə idisə, hazırda ixrac edirik və burada ciddi şəkildə artıma nail oluruq. Eyni zamanda xurma ixracımızda 100 milyon ABŞ dollarından çox olub. Ümumiyyətlə, ilk 5-liyə baxdıqda bu 2019-cu ildə 5 məhsulumuzun ixracı 100 milyon ABŞ dollarından çox olubdur və 2020-ci ilə proqnozumuz ondan ibarətdir ki, bu siyahı daha da genişlənəcəkdir. Həmçinin şirkətlərimizlə bağlı da müsbət göstəricilər var ki, icmaldakı təhlillərdə biz bunu qeyd eləmişik ki, Azərbaycanın artıq 3 şirkəti 100 milyon ABŞ dollarından çox məbləğdə qeyri-neft sektoruna aid ixrac həyata keçirir. Hətta bir şirkətimizin qeyri-neft sektoru üzrə ixracı 200 milyon ABŞ dollarından çoxdur. Bu da çox yaxşıdır. Çünki biz reytinq tərtib edirik və buradakı göstəriciləri, dinamikaları ictimaiyyətə çatdırırıq ki, ixracatçı şirkətlərimizin vəziyyəti necədir? Eyni zamanda qeyri-neft sektoruna hansı şirkət daha çox töhfə verir? Ölkələr üzrə baxdıqda isə reportajınızda da qeyd olundu. 2018-də olduğu kimi 2019-da Rusiya aparıcı mövqeyini qoruyub saxlayıb, eyni zamanda Türkiyədə və müsbət tendensiyondan ibarətdir ki, Rusiyaya 601 milyon ABŞ dollar dəyərində mal ixrac edirəm ki, 11% artım var. Türkiyədə bu artım 17%-dir. İsveçrədə daha çox 32% ixracımız artıbdır. Eyni zamanda Gürcüstana 28%, Ukraynaya 25% və digər ölkələrə də siyahı genişdir. Və dekabr ayı üzrə ümumiyyətlə məlumatlarımızın təhlilindəki bir nüans ondan ibarətdir ki, ilk 5-də yeni bir ölkə Özbəkistan təmsil olunub ki, əvvəllər Özbəkistan ilk 5-liyə düşmürdü. Qeyri-neft sektoru üzrə ixracımız azdır, amma artıq o ölkədə bizim ixracımız artır və dekabr ayında 6.7 milyon ABŞ dolları dəyərində Özbəkistana ixrac həyata keçirilib qeyri-neft sektoru üzrə. Bəli, Özbəkistan bazarlarına. Bəli, Özbəkistan bazarlarına biz yenidən qayıdırıq. SSR zamanından əlaqədə olduğumuz ölkədir və biz o bazarlarda yenidən möhkəmlənməyə başlayırıq və təhlillərimiz bir nüans da göstərdi ki, xüsusən pomidorla bağlı Türkiyə-Rusiya münasibətləri zamanı, problemi zamanı proqnoz verirlər ki, bu müvəqqəti artımdır. Yəni Rusiya və Türkiyə münasibətləri qaydaya qoyuldu. Türkiyə yenidən Rusiya bazarına qayıtdı. Amma Azərbaycan ixracatçıları o bazarda əldə etdiyi mövqeyi əldən vermədilər, qoruyub saxladılar və xüsusən də dekabr ayının rəqəminə baxsaq görürük ki, 23 milyon ABŞ dolları dəyərində Rusiya pomidor ixrac eləyiblər. Yəni. Çox gözəl. Ramil müəllim, ümumiyyətlə biz qeyri-neft sektorunda ixracda artımın olmasını qeyd edirik. Mən belə bir suala müraciət etmək istəyərdim. Ümumiyyətlə qeyri-neft sektorunda artımı, ixracında artımı şərtləndirən amillər hansılardır? Şübhəsiz ki, bu sahəyə dövlətin verdiyi dəstək və son illər həyata keçirilən tədbirlər ixracımızın artımına ciddi şəkildə təsir eləyir. Çünki biz baxsaq, artıq arsenalda olan bütün vasitələrlə ixrac dəstəklənir. Onun üçün də bu istiqamətdə nailiyyətlər əldə olur və 2019-cu ildə ixracımızda bir nüans da var idi ki, dövlətin də yaratdığı şəraitə uyğun olaraq sokar polimer, sokar karbamid məsələləri işə düşdü. Sokar polimer qeyri-neft ixracımıza ciddi töhfə verdi. Həmçinin sokar metanolun da burada töhfəsi var və bir nüans da burada qabarır ki, ixracımızda artıq emal edilmiş məhsullar önə çıxır. Çünki dövlət siyasəti ondan ibarətdir ki, emalı dərinləşdirilsin və ixracda bu məhsullar olsun. Məsələn, pambıq ipliyinin ixracı 27% artıb, 30 milyon ABŞ dolları olub. Qarşıdakı illərdə biz daha çox pambıq mahlucunu ixracı var bizdə, amma daha çox ipli ixrac etməliyik ki, orada əlavə dəyər daha çoxdur, gəlir daha çoxdur. Eyni zamanda
kimya sənayesi məhsullarımızın da ixracı 103 milyon ABŞ dolları təşkil edir və buradakı artım da 32%-dir. Bu sahədə də, yəni emal dərinləşdirilir və bu ixracımızda önə çıxır. Və yəni buradakı qeyri-neft ixracının artması üçün kompleks tədbirlər ixracın artmasına töhfə verir. Bildiyiniz kimi növbəti illərdə də bunu daha da sürətləndirmək üçün cənab prezidentin tapşırığına uyğun olaraq qeyri-neft sektoru üzrə ixracın artırılması strategiyası hazırlanır. Artıq Nazirlər Kabinetində müvafiq tapşırığı verilibdir. Bu strategiyaya uyğun olaraq da ixracımız daha sürətli artacaq. Rahim Məm, aktual bir məsələdir. Çində tüğyan edən, yayılan koronavirus ixrac əməliyyatlarına, bu ölkə ilə ixrac əməliyyatlarına, ixrac idxal əməliyyatlarına necə təsir edə bilərmi? Burada bir nüans qeyd edeyim ki, ümumiyyətlə, bizim Çinə ixracımız 752 milyon ABŞ dolları olub, bu ölkədən idxalımız isə 1,4 milyard ABŞ dolları təşkil edibdir və yəni ümumi idxalımızın 10,5%-i Çinin payına düşür. Hı-hı. Burada bir nüans var ki, bizim Çinə ixracımızda əsasən neft məhsullarıdır və Çinə 2019-cu ildə 37 milyon ABŞ dolları dəyərində qeyri-neft sektoru üzrə məhsul ixrac eləmişik və ümumi Çinə ixracımızın 5%-i hardasa qeyri-neft sektoruna aiddir. Şübhəsiz ki, qeyri-neft sektoru ixracatçı ölkələrin siyasına baxdıq, Çin 7-ci yerdə təmsil olunur. Bu ölkə ilə də əlaqələrimiz genişlənir və bizim hədəf bazarlarındandır. Xüsusən də son illər Azərbaycan şəraplarının bu bazara çıxması istiqamətində iş aparılır. 2019-cu ilə baxdıqda da biyan şirəsidir, yoddur, şəraplarımızdır, kimya sənayesi məhsullarıdır, eyni zamanda göndəri və digər məhsullar Çinə ixrac eləmişik. Amma ki, Çinə ixracımız qeyri-neft ixracından söhbət gedir. Bir o qədər həlledici, həyatı əhəmiyyətli deyil hazırda. Rusiya ilk yerdədir. Rusiyada hər hansı bir problem Azərbaycan ixracatçılarına ciddi təsir göstərə bilər. Amma Çinlə bağlı hazırki vəziyyət ondan ibarətdir ki, düzdür, ixracımız var, amma bir o qədər böyük deyil. Gələcəkdə də şübhəsiz ki, Çində bu problemi, bu yolxucu xəstəliyi nəzarət altına alacaqlar, bu Azərbaycanın ixracına hər hansı bir təsir göstərməyəcək. Hazırki vəziyyətdə bununla bağlı təhlükəli bir məqam görünmür. İdxalımızla bağlı da bir çox məhsullar idxal edirik. O məhsulların bir hissəsi problem yaranırsa Çində olmasa ölkəmizdə də istehsal olunur. Çünki və yaxud digər alternativlər var. Çində yaşıl çaydan çay daxil olmaqla bir çox şabalıt və ya digər kənd təsərrüfatı məhsulları biz idxal edirik. Həmçinin ümumilikdə isə 2800-dən çox məhsul idxalımız. Bəli, onda alternativ variantları var. Alternativ variantları var. Yəni idxal olmasa digər ölkələrdən biz onları idxal eləyə bilərik. Yəni Çinlə bizim əlaqələrimiz var, amma ki, həlledici səviyyədə deyil ki, Azərbaycan ciddi təsir. Bu turizm sektoruna da ciddi təsir göstərə bilməz hal-hazırda. Çünki orada da əsas bizə gələn turistlər başqa ölkələrdəndir. Yəni xidmət ixracı ilə bağlı mövzuda deyirəm ki, çox Çinlə bağlı problemlərin Azərbaycan iqtisadiyyatından ciddi təsirini gözləmirik. Təşəkkür edirəm, Rahim Bəyəm. Çox sağ olun, vaxt ayırdınız, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Xatırladım ki, studiyamızın qonağı İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktorunun müavini Ramil Hüseyin idi. Biz onunla ixrac icmalının yanvar sayına dair müzakirə apardıq.